Mən Kənan Hacı, ıı, Bakının Zəurna kəndində dünyaya göz açmışam. İqtisadçı jurnalistəm, 20-yə yaxın kitabın müəllifiyəm. Azərbaycan gəncilər birliyinin üzvüyəm, prezident təqaüdçüyəm. Bizim ıı, ata tərəfimiz Ətlənxızındandır, ata dağlıdır. Bir neçə yerdə diqqətimə cəlb etdi. Əl-Rəza Xızılı, Əl-Rəza Abdullayev imzası diqqətimi çəkdi. Öyrəndim ki, bu el arasında, xalq içində buna ikinci müftiq deyiblər. Yəni və aralarında çox böyük dağ olub, Əlizə onu döyüb. Döyüb ki, müftiqi sən güdaza verməsən. Redaksiyada da bir erməni qadın işləyirmiş, maşınaçı qadın. Həmin qadın bu söhbəti NKVD-yə çatdırır. Əlizə Xəzər 1916-cı ildə anadan olub. Əslən Xəzərin Qarabulaq kəndindən idi. Dedim ki, belə bir şair olub, sizə eşitmisiniz. Dedi mənim qohumumdur o, əlyazmaları da məndədir. Həmin yazı bu kitabda var. Onun da müfəkk kimi məzarı yoxdur. Ələrza Xəzəli Yadigar Yarpaqlar adlı bu kitab ərsiyə gəldi. O zaman illər Ağasəfə müəllimin arxivində bu şeirlər qorunub saxlanılıb. Ələrza Xəzəli cəmi 26, -26 il ömrü yaşayıb, amma keçmişlə gələcək arasında bir körpü hesab edirəm hazır TV-nü və uğurlar arzulayıram sizə. Mənim Kənan Hədi e, Bakının Zərona kəndində dünyaya göz atmışam. İqtisadçı jurnalistəm. 20-ə yaxın kitabın müəllifiyəm. Azərbaycan Gəncələri Birliyinin üzvüyəm, prezident təqaüdçüyəm. Bir neçə mükafatların e, sahibiyəm. E, Ədəbiyyatdan, jurnalistlikdən gəlmişəm. E, Mənim doğulub böyəb çatdığım mühit e, elə bir e, mühitdir ki, e, bu zona kəndi ən qədim adət-ənənələrə, bizim milli adət-ənələrimizə son dərəcə bağlı olan bir kənddir. Bizim e, ata tərəfimiz əslən Xızadandır, tam dağlıdır. Atamın e, əmisi Əhməd Haciyev böyük vətən müharibəsində böyük igidliklər göstərib. Elə orada həlak olub, məzarı da ordadır bizim birlərinəskimi buzdovuna qəsəbəsində dağlı məhəlləsi və daxili məhəllə deyirlər ora. Orda əsasən dağlılar yaşayır. Biz də ə, o məhəllədə böyümüşük, boya-başa çatmışıq. Hal-hazırda atamın əmsinəvəsi Can Yekidə orada yaşayır, 80-dən çox yaşı var. O deməli ki canlı tarixdir. Bütün o, bizim nə deyirlər? Dağların tarixini, xızının ketməsi ilə bağlı Eləcə də Buzovna kəndində dağların necə məskunlaşması, necə yaşaması, necə həyat tərzi keçirməsi, necə belə deyək, oturuşması ilə bağlı çox zəngin bir məlumata malikdir. Deməli, o ki, canlı ensiklopediyadır bu adam. İnşallah bir gün müraciətinizə onunla görükdürərəm. O da öz yaddaşında olan xatirələri Xız ilə bağlı, Zora ilə bağlı öz ə, düşüncələrini sizlə bölüşər. Mən özüm də ə, demək olar ki, ə, həm Xız ilə, həm başqa kəndləri ilə bağlı bu etnoqrafiya ilə, milli gənəliklərlə bağlı çox araşdırmalar aparmışam, jurnalist olduğum dövrlərdə, jurnalistiyada çalışdığım dövrlərdə Xız məhəyyətinin yetişdirdiyi xasiyyətlərlə bağlı silsilə yazılarım da olub, kitablarım da olub. İndi yerə gəlmişkən ə, bu yaxınlarda bizim dəyərli xalq yazıcımız Əzizə Cəfərzadənin oğlu Toran İbrahimov, mənə bir kitab bağışladı. Əzizə xanımın xatirələri kitabı. Mən hə, həmin xatirələr kitabını oxuyarkən bir neçə yerdə diqqətimə cəlb etdi. Əl-Rəza Xızılı, Əl-Rəza Abdullayev imzası diqqətimi çəkdi və maraqlandım ki, bəs ə, nə əcəb indiyə qədər ə, bu insanın haqqında heç yerdə bir məlumat gəlməyib. Öyrəndim ki, bu el arasında, xalq içində bunu ikinci müfhiq deyiblər. Yəni təbi ilhamın müfhiq səviyyəsində olan, son dərəcə güclü enerji malik, son dərəcə istedadlı bir şair olub. Əl-Rəzəx Xəzəli Bakıda Sovet bir Sovetski küçəsində məhəlləsində qonşu olublar, həm də yaxın dostdur blər. Hətta Ağasəfə müəllim bizim dəyərli şairimiz hal-hazırda Qara Bulaqda yaşayan böyük şairimiz yerə gəlmişkən burdan ona salamlayıram. Allah ona can sağlığı versin. İndi onun haqqında danışacağam. Deməli, Əli Müxədil Müfiqi repressiya olunan dövrdə Ağasəfə müəllimənə söhbət elədi ki, ə, o dövrün məşhur şairlərindən olan bir şəxslə rastlaşıbılar. Əlizə Rastofeb və aralarında çox böyük davo olub. Əlizə onu döyüb. Dövbəki müftiqi sən güdəza vermişsən. Və belə bir ə, maraqlı ə, bir xatirə danışdı. Ədircə son dərəcə istedadlı bir adam olub. 20-30 30-cı illərin axırı, 40-cı illərin əvvəlləri həbs olunana qədər ə, ədəbi mühitdə, jurnallarda, orada ədəbi kollarda olduqca ə, aktiv ədəbi fəaliyyət olub bu adamın. Mütəmadi olaraq çap olunub, ədəbi ə, iclaslarda, müsahibələrdə, yaxından iftirak edib, məqalələri yazıb, ədəbi prosesə öztöyfələrini verən adam olub. Son dövrlərdə Əzizə Xanım xatirələrində var ki, o ədəbiyyat qəzetinin ədəbi ixtisac vəzifəsində çalışırmış. Əzizə Xanım xatirələrində var. Yazır ki, günlərin bir günü qarlı bir qış günündə Əl-Rəza gəlir redaksiyaya. Bir əhvalat danışır, gördüyü bir əhvalatı danışır. Bakıda beş mərtəbənin yanında bir çörək mağazasında ayağı yalın bir uşaq görür. Həmin vaxtda qarlı bir gün olur, də xaxtalı bir gün, uşaq da çırpaq, ayağı yalın bir vəziyyətdə. Gəlir, onu danışır və deyir ki, nə xoşbəxt gündədir mənim vətənim. Yəni Sovet ölkəsinə biraz ironiya tərziində deyir bunu. Redaksiyada da bir erməni qadın işləyirmiş, maşınaçı qadın. Həmin qadın bu söhbəti NKVD-yə çatdırır. NKVD-yə çatdırır və həmin günün səhərisi gəlib Əlizanı götürüb aparırlar. Bu 1942-ci ildə baş verir. Əliza xüsusilə 1916-cı ildə anadan olub. Əhdlər Xızının Qarabulaq kəndindəndir. Əhdlər Xızının Qarabulaq kəndindəndir. Mətbuatda da yazıları Ə Abdullayev Əl-Ərəzə Xızılı bax bu imzalarla gedirmiş. Mən ə, bunun izini düşdüm, araşdırdım. Günlərin bir günü Müqayil Mükfüdin xatirə gecəsi keçiriləndə Xızada Mikhail Mufiqin ev muzeyində Ağasəfə müəllimlə rastlaşdım. Dedim ki, bəs belə bir şair olub sizə yetməyisiniz. Dedi mənim qohumumdur o, əlyazmaları da məndədir. Mən çox sevindim. Dedim bəki o əlyazmaları verəsiz, bir kitab kimi çap eləyək. Dedi hə, böyük məmnuniyyətlə. Böyük məmnuniyyətlə gəlin qonağım olun, mən o əlyazmaları sizə verərəm, aparın çap elətdirin. Sonra Mikhail Mufiq muzeyinin direktoru Orxan müəllim onunla da danışdım. Dedi onun istintaq materialları necə həbs sorunu Bütün bu materiallar hamısı bizdə var. Mən onları sizə təqdim eləyərəm. Belə-belə e, biz e, başladıq. Mən mətbuatda bir 2-3 dəfə məqalələr yazdım. Ədəbiyyat qəzetində bir yazı yazdım. E, həmin yazı bu kitabda var. E, onun da müfəkkir kimi məzarı yoxdur. Məzarı yoxdur. Belə bir yazı yazdım və geniş rezonans doğurdu. Marağlandılar, elədilər. Bəziləri çox təşəkkür elədik ki, siz belə ona doğru müftü şairi yada salmısınız. Biz e, Turan müəllimlə 2-3 e, dəfə Xızıya, Qarabulaq kəndinə getdik. Ağasəfə müəllimlə görüşdük. E, Ağasəfə müəllim onun əlyazmalarını mənə təqdim elədi. Orxanbəy onun e, həbs olunduğu müddətdə onun həbsi ilə bağlı qərarı, istintaq materiallarını və s. mənə təqdim elədi. Və mən e, özüm e, kompüterdə bunları yazdım. E, təbii ki, Turanbəy Turan İbrahimovun çox böyük zəhməti oldu bu kitabın araya asıya gəlməsində və ə, qanun nəxriyatının direktoru Şahbaz bə ilə mən danışdım ki, vəs belə bir onurdurmuş bir şairimiz olub, həm də 42-ci ildə bu repressiyaya məruz qalıb. Bunu aparıblar, öldüsü qaldısı bilinmir, məzarı da yoxdur. Ailəsi də dəfələrlə müraciət edib, yəni onlara konkret bir cavab verməyiblər. Şahbaz bə məmnuniyyətlə razılaşdı, dedi, hazırlayın, gətirin. Mən böyük məmnuriyyətlə bu kitabı çap eləyirəm. Və beləcə bu kitab, e, yəni kitab çıxana qədər mən ədəbiyyat qəzetində, Türkiyəstan qəzetində və digər ədəbi saytlarda Ələrza Xızılı ilə bağlı yazılar yazdım. Yazılar yazdım və qısa müddətdən sonra Ələrza Xızılı Yadigar Yarpaqlar adlı bu kitab ərsiyə gəldi. Bu kitab Ələrza Xızılının həyatda yeganə kitabıdır yeganə kitabıdır. Baxmayaraq ki, ölümündən 80 il keçib, belə deyək. O zaman illər Ağasəfə müəllimin arxivində bu şeirlər qorunub saxlanılıb. Təkcə burada şeirlər deyil, həm də Əlizanın Alovlar içində adlı piyesi var, dünya ədəbiyyatından tərcümələri var. Ən yəni, çoxşaxəli yaradıcılığa malik olub. Və şeirləri oxuyursunuz, baxırsınız ki, üslubu təzə tərdir. Bu gün də köhnəlməyib. Yəni Yəni, müxtəqilə e eyni səviyyədə olan bir şairdir. İnşallah bu yaxın ki gələcəkdə ədəbi tənqidçilər, ədəbi tədqiqatçılar onu araxtaracaqlar və Ələzaxıoğlu öz layiqli yerini alacaq. Deməli, bundan da çox-çox əvvəl bizim bir yaxın qohumumuz var idi, indi rəhmətə gedib, Dağlı Dadaj 80-dən çox ömür yaşadı, bu yaxınlarda rəhmətə getdi. O da bədii yaradıcılıqla məşğul idi, şeirləri var idi, rəvayətlər yazırdı. Onun dilindən mən bir neçə dəfə eşitmişdim ki, Ələrza adında bir şair olub, Qarabulaq kəndindən ölüb və ötəri şəkildə eşitmişdim. Bir də və marağlandım. Dedi ki, o şair cavan yaşlıqda dünyasını dəyişib, amma o detalları nə qədər o şeyləri bilmirdi. Amma Ərzaq xanımın xatirələrində rast gələndə mən e, dadaşım, dadaşəmin e, həmin söhbətlərini xatırladım ki, bu yəqin elə həmin Əlizadə. Sonra oğlu Telmanla söhbətimiz oldu. Dedi, "Hə, elə həmin Əlizadə xəzəli idi." Hə, bax o, o yazımda da qeyd eləmişəm. Hə, bu Dada Şəmirin də rouhu şad olsun. Onun da çox ə, zəngin məlumatları var idi bu barədə. Hə biz ə, bu yaxınlarda fikirləşdik ki, ə, bu kitabı geniş şəkildə bir təqdimatına gətirək. Qızıları ilə, həm də təkcə qızı yox, ümumiyyətlə bu Azərbaycanın unudulmuş şairlərindəndir də, Azərbaycan ədəbi mühitinin ə, yaxından ixtirakı ilə inşallah bu kitabın geniş təqdimatını getirməyi düşünürük. Və bir başqa layihələr də var. Bu Əlirza Xızılın həyatı ilə bağlı. Mən düşünürdüm ki, nə səbir sənədli film, film filmin ssenarisini yazmaq deyirəm. Belə bir planım var. İndi o gələcəkdə nə dərəcədə reallaşacaq, gələcək göstərəcək. Əli əl Zəxərləcəmi 26 il ömrü yaşayıb, amma mən onun yaradıcılığı ilə tanış olanda bu indi bizim əlimizdə olanlardır da. Nə qədər itibata yetən əliyazmaları olub. Baxıram ki, yəni çox zəngin yaradıcılığa malik. Yaşına rəğmən 26 yaşında ıı, bu qədər əsərləri yazmaq, tərcümələr etmək, peyamaları var, bir xeyli peyamaları var, piyesləri var, məqalələri var, hekayələri var. Yəni Bu yaşda çox son dərəcə e, məhsuldar e, bir şair olub. Məsələn, onun e, yadıgar adlı bir şeiri var. Deyir: "Ey dolu ürəyim, kükrə kür kimi, uçsun sahilinin bəndi sökülsün." Oynasın hər ləfəm birər dür kimi, qəlblərə yol tapıb axsın, tökülsün. Bu yer fırtınalı dəli dəryanın əlindən gəminin çıxdığı yerdir. Bu yer girdablarda batan insanın azadlıq əlini sıxdığı yerdir. Bir də əs, bir də əs ey səbayeli, əs ki varaqlansın könül dəftərim, sevdalı dalğalar öpsün sahilim, mən də qoy olara təvəffə göndərim. Sevdasız bir könül bilirəm ki mən yarpağı tökülmüş quru budaqdır. Tarixdə yadigar qoymayıb gedən barsız bir bağçadır, susuz bulaqdır. Baxın görürsüz Mükərrəmin intonasiyası hiss olunur. Firverisi Mən də bu sahildə yadigar deyə kiçik misralardan çiçəklər əkdim. Hər açan qönçənin eşqi var deyə sevgi ilə bəslədim, nazını çəkdim. Zülmət üfüqləri əridən, boğan, keçmişə zərbəni vuran biz olduq. Əməklə canlanıb döyükdən doğan bir yeni kainat quran biz olduq. Vəhşi təbiətlə verib-döşkə quşqonmaz yerlərə karvan yiritdik. Sönməz saadet üçün girib döyüşə arzular yaratdıq, müradı etdik. Bilirəm Gələcək məhsud nəsillər yazdığım sözləri oxuyacaqdır. Qızıl telləri ilə günəş hər səhər laləmə örtülər toxuyacaqdır. Dövsüz necə axacağını dərəvər. Yəni bütün xəyirləri belədir. Yəni bütün şeirləri axıcı, rəvan dildə. Yəni Azərbaycan dilinin təmizliyinə fikir verin. Azərbaycan dilinin E, ə perədəydə biz o Səməd Vurğundan sonra Azərbaycan dili elə bir ki filtirdən keçdi də təmizləndi. Ona qədər bir az ərəffaz izafətləri ilə dolu idi. Çox adam onu başa düşmürdü, oxuya bilmirdi. Məsələn, Məhəmməd Hadini biz oxuyanda gərək böyrəndə bir lüğət də qoyaq, ərəffaz sözləri ora baxaq və yaxud Osmanlı ləhcəsi. Amma görürsüz ki, bu necə tuqdurub Azərbaycan dilində yazılıb. Səməd Vurğun kimi, Mükərrəm Üfüq kimi Amma mən ö, bayaq qeyd elədim ki, bu Bakı və Xəzərin tarixi ilə bağlı, o dövrün tarixi şəxsiyyətləri ilə bağlı çox araşdırmalarım olub. Onlardan biri də ə, bizim klassik şairimiz Əliğa Vahidin ustadı olmuş Məşədizər Buzoğnalın haqqında yazdığım bu Məşədizər təskirəsidir. Məhəddə Azər bilir ki, ə, Bakı mühitinin, Bakı ədəbi mühitinin çox görkəmli simalarından biri olub. Oğuznamə, Chingiznamə adlı peyamalar, məzmun peyamaları var. O ə, türkün qədim tarixi ilə bağlı araşdırmalar aparıb və peyamaları yazıb. Həm də ə, Bakı şairlərinin rəhbərlərindən olub. Mədəməşara Ədəb Məclisinin rəhbəri rəhbərlərindən olub. Əliyağa Vahidin ustası da olub. Mən onun da ə, Həyatının yaradıcılığını araşdırdım və bu kitabı yazdım. Məhəddi Azad təskirəsi. Eyni zamanda ə, Bakıda Hacı İskəndər çox böyük belə ona xalq qəhrəmanı titulunu veriblər. Qafqaz İslam ordusunun başçısı Nuru Paşa ə, Bakıya gələndə 18-ci ildə Türk əskəri əskərləri üçün kazarmalatıb, özünü müdafiə dəstələri yaradıb. Hacı Zeynalabidin Tağıyevin kəsseri olub da bu adam. Biz ondan da balıq vətəgələri olub bunun. Çox belə imkanlı, varlı hallı bir adam olub. Xeyli insanı da həcc ziyarətinə göndərib. Ondan sonra maddi yardımlar eləyib, yənlər eləyib, kasıb imkansız adamlara. Onun həyatından Bir Hacı İsgəndər adlı bir roman yazdım. Və çoxdur belə. Məsələn, Ağasəlin Fədai adında bir unudulmuş şair olub. O da o refressiya olunub, o tutulmaq təhlükəsini hiss eləyib, Türkmənistana qatıb. Türkmənistana qatıb və orada Qatarda yolda gedərkən onun əlyazmaları oğurlanıb, bütün şeirləri filan. Onlar çox az, hardasa bir 30-40 xəyir qalıb ki, hə, yəni o, o da hələ ortaya çıxmayıb. Cəfərləmiz rəhmətli deyilən söz yadıgardır tabına hazırda ondan bir iki şeir vermişdi. Mən onun da həyatı ilə bağlı e, bir kitab hazırlamışam. İnşallah o da çıxmalıdır. Mənim deyim Murad Biləsəmam həyat təhlükəvində üzr istirirəm, dağlıdır. O da ədəbi fəaliyyətlə məşhurdur. Azərbaycan Yazıçılar Birliyinin özvüdü Natavan mükafatını aldı bu yaxınlarda. Onun da bu bayrağı öpən ruhlar e, əsəri Şuşanın işğaldan azad olunması ilə bağlıdır. Yəni ondan bəhs eləyir. 44 günlük Vətən müharibəsi ilə bağlı bir povestdir. Bu povest də mətbuatda çap olundu və biz onu başqa hekayələrlə, xəyirlərlə də əlavə eləməklə belə bir kitab ərsiyə gətirdik. Bayrağı öpən ruhlar. Ya başda yaradıcılıq planları da var, inşallah görəcəyik, sağ ol olsun. Mən XRTV-nin verliklərini mütəmadi olaraq izləyirəm və düşünürəm ki, siz bizim tariximizdə çox böyük iz qoymuş fəxriyyətlərlə e, bağlı, xızının keçmişi ilə bağlı, xızının dünəyi ilə bağlı e, belə deyək, o e, itirilmiş nələrsə var ki, siz onları e, qaytarırsınız, itməyə qoymursunuz, insanların yaddaşına qaytarırsınız və son dərəcə çox e, böyük işlər görürsüz. Xəzər TV-yə mən e, uğurlar arzulayıram. İnşallah bu yolda ə davamlı olsun. Davamlı olsun və gənc nəslin məcburi tipli veriliklərə ehtiyacı var. Çünki keçmişi bilmədən biz ə, öz kökümüzdən məhrum olmuş bir ağac kimi yəni havada qalarıq, quruyarıq, məhv olarıq. Bizim gələcəyimiz də olmaz. Yəni bu baxımdan keçmişlə gələcək arasında bir körpü hesab edirəm. Xəzər TV-ni və uğurlar arzulayıram sizə.